Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 8-ci Riyaziyyat dərsliyi kitabından səhifə 174-dəki tapşırıqların izahını verəcəm. Mövzumuz ədədi aralıqlar mövzusudur və mövzu izahım bundan əvvəlki videoda qeyd olunub. İkinci tapşırıqda deyir ki, ədəd oxu üzərində aşağıdakı aralıqları təsvir edin. A bəndində mənfi 1, 3 verilibdir. Deməli, ədəd oxu çəkirəm. Ədəd oxu üzərində mənfi 1 nöqtəsini və 3 nöqtəsini qeyd edirəm. Mənfi 1-dən 3-ə qədər və bunlara boş dairə qoyuram. Çünki nə mənfi 1, nə də 3 bura daxil deyil. Və mənfi 1, 3 arasını bu şəkildə qeyd edirik. B bəndində 0, 0 daxildir. 5 aralığı. Deməli, bu şəkildə ədəd oxu çəkirik. Bu 0 nöqtəsi, 0-ı bura daxil edirəm, lakin 5 nöqtəsini daxil eləmirəm boşdur və 0-5 aralığı qeyd olunur. C bəndi, 2 müsbət sonsuzluq. Deməli, ədəd oxu çəkirik, 2 nöqtəsini qeyd edirik və 2 nöqtəsindən müsbət sonsuzluğa doğru bu şəkildə qeyd olunur. Bunlara da x yaza bilərsiniz. D bəndi. 3, müsbət sonsuzluq. 3 deməli, bu hissiyə daxildir. Belə. Və 3-dən böyük bütün ədədlər. Y bəndi, mənfi 5, müsbət sonsuzluq. Ədəd oxu çəkirik. Mənfi 5-i daxil eləmirəm. Və mənfi 5-dən böyük ədədləri bu şəkildə qeyd edilir. Sonra... F bəndi, mənfi sonsuzluq, mənfi 4. Ədəd oxu çəkirik. X ədədi, mənfi 4-ü bu şəkildə qeyd edirəm. Mənfi 4 daxil deyil və mənfi sonsuzluqdan mənfi 4-ə qədər ədədləri işarə edirik. Növbəti, G bəndində mənfi sonsuzluq 6. Burada isə 6-nı gördüyünüz kimi dairənin içərisini dolduram. Çünki 6 bura daxildir. Mənfi sonsuzluqdan 6-ya qədər bütün ədədlər. Və növbəti H bəndi, mənfi 2, müsbət sonsuzluq. Mənfi 2-ni açıq mötəz olduğu üçün bu şəkildə qeyd edirəm və mənfi 2-dən böyük bütün ədədləri ədəd oxu üzərində qeyd olunur. Baxaq, indi üçüncü tapşırıqa. Üçüncü tapşırıqda isə deyir, ədəd oxu üzərində bərabərsizliyi ödəyən ədədlər çoxluğunu təsvir edir. İndi bərabərsizlik şəklində verib. A bəndində x böyük bərabərdir mənfi 6-dan. Deməli, ədəd oxu çəkirik. Ədəd oxu üzərində mənfi 6-nı, bax bu şəkildə, dolu şəkildə göstərirəm. Çünki niyə? Mənfi 6 da daxildir. Bu nə deməkdir? Bərabər işarəsi nə deməkdir? Yəni, mənfi 6 da bura daxildir. Və mənfi 6-dan böyük bütün ədədlər. B bəndində x kiçik bərabərdir 3-dən. Ədəd oxu çəkirik. Ədəd oxu üzərində 3 nöqtəsini bərabərdir qoyub elə. Aha, 3 nöqtəsini onda dolu şəkildə, bax bu şəkildə içərisi dolu yumru ilə göstərdik və 3-dən kiçik bütün ədədlər. C bəndində x kiçikdir mənfi 6-dan. Ədəd oxu çəkirik. Ədəd oxu üzərində mənfi 6-nı bu şəkildə açıq kiçiklərdə bu tərəfdən göstərək. Mənfi 6-nı ədəd oxu üzərində bu şəkildə içərisi boş dairə ilə göstərəm. Çünki mənfi 6 daxil deyil və mənfi 6-dan kiçik bütün ədədlər. D bəndində x böyükdür 4-dən. Ədəd oxu üzərində 4 nöqtəsini bu şəkildə qeyd edirəm. Çünki 4 daxil deyil və 4-dən böyük bütün ədədlər. Baxaq növbəti 4-cü tapşırığa. Növbəti, 4-cü tapşırıqda isə ədəd oxu üzərində 2 qat bərabərsizliyi ödəyən ədədlər çoxluğunu təsvir edin deyir. A bəndində mənfi 2,5 ilə 3 arasındakı ədədlər ədəd oxu üzərində göstərilir. Bura mənfi 2,5 də daxildir. Görürsünüz, bərabər işarəsi qoyduğuna görə. 3 də daxildir, çünki 3-ə də bərabər işarəsi qoyubdur. Və mənfi 2,5 ilə 3 arasındakı bütün ədədləri qeyd edirik. B bəndində mənfi 5-dən böyük, 1,2-dən kiçik bərabər. Yəni, bu deməkdir ki, mənfi 5 bura daxil deyil, amma 1,2-də 1 bura daxildir.
və mənfi 5 ilə 1 tam 2-də 5 arasındakı, 1 tam 2-də 1 arasındakı bütün ədədləri bu şəkildə qeyd edirik. C bəndində mənfi 3-dən böyük, 1 tam 10-da 5-dən kiçik ədədlər. Ədəd oxu üzərində mənfi 3-ü də bu şəkildə göstərirəm. 1 tam 10-da 5-də bu şəkildə göstərirəm. Mənfi 3 ilə 1 tam 10-da 5 arasındakı ədədlər. Çünki nə mənfi 3, nə də 1 tam 10-da 5 bura daxil deyil, bərabər işarəsi qoyulmadığına görə. D bəndində isə 3 kiçik bərabərdir. X kiçikdir 7. Yəni, bura 3 daxildir. Bu şəkildə içərisində dolu dairə qoyuram. 7 isə daxil deyil. 3 ilə 7 arasındakı ədədləri bu şəkildə qeyd edirik. Növbəti baxaq 5-ci tapşırığa. 5-ci tapşırıqda deyir ki, A bəndində müəyyən bir ədədlər veribdir. Bu ədədlərdən hansı mənfi 3 ilə 4,5 aralığına daxildir? Bunu belə baxıb da, yəni birbaşa da bilmək olar ki, hansı ədədlər mənfi 3 ilə 4,5 arasındadır. Amma aydın olsun deyə ədəd oxu çəkirəm. Ədəd oxu üzərində mənfi 3 ilə 4,5 arasındakı bütün ədədləri qeyd edəcəm və oradan baxıb rahatlıqla seçərsiniz. Mənfi 3 daxil deyil. 4,5 də daxil deyil. Gəlin, mənfi 3 ilə 4,5 arasındakı ədədləri yazaq. Mənfi 2, mənfi 1, 0, 1, 2, 3, 4, 4,5-i gəlin buradan yazım. Çox aralıqdan oldu. Bura 5-dirsə, 4,5-də bax buradadır. İndi aralığımızı qeyd elədik. Baxın, mənfi 3 ilə 4,5 arasındakı ədədlər. İndi baxaq görək, bizə verilən ədədlərdən hansı bu aralıqdadır? Mənfi 2, gördüyünüz kimi, mənfi 2 bu aralıqdadır. Bəli, mənfi 2 bu aralığa daxildir. 4, 4 də gördüyünüz kimi bu aralığın içərisindədir, deməli 4 də bu aralığa daxildir. Mənfi 1 tam 10-da 2. Mənfi 1 tam 10-da 2 haradadır? Mənfi 1 buradadır. Mənfi 1 tam 10-da 2 də haradasa buralardadır. Bəli, mənfi 1 tam 10-da 2 də bu aralığa deməli daxildir. 4 tam 10-da 5. 4 tam 10-da 5 bu aralığa daxil deyil. Nəyə görə? Çünki biz 4 tam 10-da 5-ə gördüyünüz kimi bax, bu şəkildə dolu dairə qoymamışıq da. Çünki 4 tam 10-da 5-ə fikir verin, açıq mörtərzə qoyulubdur. Yəni 4 tam 10-da 5 bura daxil deyil. 5 də bura daxil deyil. 5 görsünüz, haradadır? 5, 4 tam 10-da 5-dən sonra gəlir. Deməli, onda 5 də bu aralığa daxil deyil. Bu aralığa daxil olan ədədlər mənfi 2, mənfi 1 tam 10-da 2 və 4 oldu. Növbəti baxaq B bəndinə. B bəndində də ədəd oxu çəkək. Ədəd oxu üzərində verilən aralığı qeyd edək. Mənfi 7, mənfi 7, mənfi 6, mənfi 5, mənfi 4, mənfi 3, mənfi 2, mənfi 1, 0, 1, 2, 3, 4, neçə idi? 4 tam 10-da 1. 4 tam 10-da 1 daha desə buradadır da, deyək. 4 tam 10-da 1-dən sonra da 5 gəlir. Belə, aralığımızda nə oldu? Mənfi 7-dən 4 tam 10-da 1-ə qədər. İndi baxaq, bizə verilən ədədlər bu aralığa hansı düşür? Mənfi 7. Mənfi 7-yə gördüyünüz kimi açıq mörtərzə qoyduğuna görə mənfi 7 bura daxil deyil. Biz də bura yumru dairənin içərisini boş qoymuşuq. Mənfi 7 bura daxil deyil. Mənfi 6, bəli, mənfi 6 bu aralığa daxildir. Mənfi 4 tam 10-da 5. Mənfi 4 tam 10-da 5 haradadır? Mənfi 5 ilə mənfi 4-ün arasında. Bax burada. Mənfi 4 tam 10-da 5. Deməli, mənfi 4 tam 10-da 5, bəli, bu aralığa daxildir. 0, 0 da bəli, bu aralığa daxildir. İçərisindədir. 1 tam 10-da 2. 1 tam 10-da 2 də haradasa buradadır. 1 ilə 2 arasında. Bəli, 1 tam 10-da 2 də bu aralığa deməli daxildir. 4, 4 də bəli, 4 tam 10-da 1-dən kiçik ədəddir və bu aralığa daxildir. Deməli, onda hansılar daxil oldu? Mənfi 6, mənfi 4 tam 10-da 5, 0, 1 tam 10-da 2 və 4 bu aralığa aiddir. Baxaq 6-cı tapşırığa. 6-cı tapşırıqda deyir, verilmiş aralıqlara aid olan tam ədədləri yazın. Yəni,
Mənfi, bax, məsələn, A bəndində. Mənfi 5 ilə 3 arasında hansı ədədlər yerləşir? Mənfi 4, mənfi 3, mənfi 2, mənfi 1, 0, 1 və 2. 3 bura daxil deyil, ona görə 3-ü yazmırıq. Yəni, mənfi 5 ilə 3 arasında yerləşən bütün tam ədədləri yazırıq. Ədəd oxu üzərində də göstərəsi olsaq, bax, mənfi 5 ilə 3 arasındakı ədədlər. Mənfi 4, mənfi 3, mənfi 2, mənfi 1, 0, 1, 2 və 3. 3 də bura daxil deyil. Gördüyünüz kimi, mənfi 5 ilə 3 arasındakı tam ədədlərdir. Yuxarıda yazmışıq. B bəndi. Mənfi 2 tam 5 ilə 4 arasındakı ədədlər. Bunun da aralığını yazaq. Mənfi 5 ilə 3 arasındakı ədədlər. Gördüyünüz kimi, mənfi 2 tam 5 bu aralığa aiddir. Ədəd oxu üzərində qeyd edək. Mənfi 2 tam 5-i bu şəkildə dairə qoyuram. Mənfi 2 tam 5-dən böyük ədədlər. Mənfi 2, mənfi 1, 0, 1, 2, 3, 4 bura daxil deyil. Bax, bu aralıqdır. Bu bizim aralığımızdır. Bura hansı tam ədədlər daxildir? Bu aralıqda mənfi 2, mənfi 1, 0, 1, 2 və 3. Gördüyünüz kimi, bax, bu arada yerləşən bütün tam ədədləri yazdıq. C bəndində isə mənfi kök altı 11, kök altı 30 veribdir. 30-a qapalı mötərizə qoyub. 30-a bu şəkildə mötərizə qoyub. Aha, gəlin bu ədəd oxu üzərində göstərək. Mənfi 11 hansı tam ədədlər arasında yerləşir? Mənfi 4 ilə mənfi 3-ün arasında. Çünki mənfi 4-ü kökə salsaq, mənfi kök altı 16 eləyir. Mənfi kök altı 16, mənfi kök altı 11, mənfi kök altı 9. Gördüyünüz kimi 11, 16 ilə 9 tam kvadratların arasında olduğuna görə, deməli, mənfi kök altı 11-də mənfi 4 ilə mənfi 3-ün arasında yerləşir. Deyək ki, mənfi 4 buradadır, mənfi 3 buradadır, mənfi kök altı 11-də deyək ki, haradasa buralarda olacaq. Növbəti, mənfi 2, mənfi 1, 0, 1, 2, 3, 4, 5, 6. Bəs kök altı 30 harada yerləşir? Kök altı 30 hansı tam kvadratların arasındadır? Kök altı 25 ilə kök altı 36-nın. 25-dən kök 5 çıxır, 36-dan da kök 6 çıxır. Deməli, kök altı 30 5 ilə 6-nın arasında yerləşir. Deyək ki, haradasa buralarda. 30, kök altı 30 bura daxildir. Kök altı 11 daxil deyil. Bax, bu aralıq. İndi bu aralıqlarda yerləşən gəlin tam ədədləri yazaq. Mənfi 3, mənfi 2, mənfi 1, 0, 1, 2, 3, 4 və 5. Bu aralıqda yerləşən tam ədədlərdir. Belə, tam göstərək. İndi keçək növbəti 7-ci tapşırıqa. 7-ci tapşırıqda isə aralığa aid olan ən böyük və ən kiçik tam ədədləri göstərin, deyir. A bəndində mənfi 12 ilə 8 aralığında yerləşən. Baxın, indi mənfi 12 buradadır. 8 də deyək ki, buradadır. Nə mənfi 12, nə də 8 bura daxil deyil. Bax, bu aralıqda elə. Bu aralıqda yerləşən ədədləri yazsaq, 7, 6, 5 və s. Buradan nə gəlir? Mənfi 11, mənfi 10, mənfi 9 və s. Deyək ki, bu aralıqları da yazmıram, buradakı ədədləri. Deyək, bu aralıqda yerləşən tam ədədləri göstər. Ən böyük və ən kiçik tam ədədləri. Bu aralıqda yerləşən ən kiçik tam ədədimiz hansıdır? Mənfi 11. Bəs bu aralıqda yerləşən ən böyük tam ədədimiz hansıdır? 7. Yəni, deməli, ən kiçiyi mənfi 11, ən böyüyü isə 7-dir. B bəndində isə mənfi 4 tam, mənfi 4, 5 tam 2 aralığı veribdir. Mənfi 4, mənfi 3, mənfi 2, mənfi 1, 0, 1, 2, 3, 4, 5, bu da 6, 5 tam 2 də buradadır. Nə 5 tam 2 daxil deyil, nə də mənfi 4 daxil deyil. Bax, bu aralıqdakı ədədlərdir. İndi, baxın, 5 tam 2-dən kiçik olan ən böyük tam ədədimiz hansıdır? 5. Bəs mənfi 4-dən böyük olan ən kiçik tam ədədimiz hansıdır? Mənfi 3. Deməli, bu aralıqda yerləşən ən kiçik ədədimiz mənfi 3, ən böyük ədədimiz isə 5-dir.
bəndindəyisəm, mənfi kök hatta 17, kök hatta 8. İkisi də daxildir. Aralıq kimi göstərsək, mənfi kök hatta 17 hansı ədədlərin arasında yerləşir? Mənfi kök hatta 25 ilə mənfi kök hatta 16-nın arasında yerləşir. 25-dən kök mənfi 5 çıxır, mənfi kök hatta 16-dan da mənfi 4 çıxır. Deməli, haradasa buradadır, mənfi kök hatta 17. Bu daxildir. Mənfi 3, mənfi 2, mənfi 1, 0, 1, 2, 3, 4 və s. Bəs kök hatta 8 hansı tam ədədlərin arasında yerləşir? Kök hatta deməli, 4 ilə kök hatta 9-un arasında. 4-dən kök 2 çıxır, 9-dan da 3. Deməli, 2 ilə 3-ün arasında yerləşir kök hatta 8. Haradasa burada. Və bura aralığa daxil olan bütün ədədlər. İndi baxaq, bu aralığa daxil olan ən kiçik tam ədədimiz hansıdır? Mənfi 4. Bəs bu aralığa daxil olan ən böyük tam ədədimiz hansıdır? 2. Bu şəkildə qeyd elədik. Baxaq indi 8-ci tapşırığa. Deyir, nümunəni araşdırın, verilən aralıqların kəsişməsini tapın. Burada bir dənə nümunə verilib, buna baxa bilərsiniz. Mən də misalların üzərində izah edim. A bəndində. Mənfi 2 tamında 2, bir də 5. Mənfi 1, 6. Gəlin bunları ədəd oxu üzərində, bir ədədin oxunun üzərində göstərək bu aralıqları. Mənfi 2, deyək ki, buradadır. Mənfi 2, 5 də buradadır. Deməli, mənfi 2-5 aralığı budur. Digər aralığı qeyd eləyək həmin ədəd oxunun üzərində. Mənfi 1 buradadır, 6 da buradadır. Mənfi 1, 6. İndi fikir verin. Hər ikisinin keçdiyi hissə, bax, hər ikisinin kəsişdiyi, yəni hər ikisinin olduğu aralıq hansıdır? Bax, bura. Görürsünüz, hər ikisi bu hissədən keçibdir. Deməli, bu aralıqların kəsişməsi mənfi 2, 5 ilə mənfi 1, 6-nın kəsişməsi. Deməli, nə oldu? Mənfi 1, 5. Nə mənfi 1 daxil deyil, nə də 5 daxil deyil. Baxaq, B bəndinə. 5 müsbət sonsuzluq və mənfi sonsuzluq 7. Gəlin, ədəd 9 üzərində göstərək. Deməli, bax, bu hissə, deyək ki, bura 5-dir. 5 müsbət sonsuzluq. 5-dən böyük bütün ədədlər. Bir də mənfi sonsuzluq 7-dir. 7 də buradadır. 7 də daxil deyil. Mənfi sonsuzluqdan 7-yə kimi. İndi hər ikisinin kəsişdiyi hissəyə fikir verin. Hər ikisinin kəsdiyi yer, bax, buradır. Deməli, bunların kəsişməsi 5 müsbət sonsuzluq ilə mənfi sonsuzluq 7-nin kəsişməsi, deməli, hansı aralıq oldu? 5-7 aralığı. 5 də daxil deyil, 7 də daxil deyil. Görürsünüz, ikisində də boş dairədir. Baxaq indi C bəndinə. C bəndində isə mənfi 3, 9 ilə kəsişdirirəm 4 müsbət sonsuzluğu. Ədəd oxu çəkək. Mənfi 3 buradır, 9 da buradır. Mənfi 3, 9 aralığı bu hissə. Bu birinci aralığımız. İkinci aralığımız 4 müsbət sonsuzluq. 4 də deyək ki, buradadır. 4 müsbət sonsuzluq. Hər ikisinin keçdiyi yer hara oldu? Bax, bura. Deməli, bu aralıqların kəsişməsi 4, 9-dur. Nə 4, nə də 9 daxil deyil. D bəndində 1 müsbət sonsuzluq kəsişir, 3 müsbət sonsuzluq. Baxaq, ədəd oxu üzərində 1 müsbət sonsuzluğu qeyd edirəm. 1 daxildir. Və 3 müsbət sonsuzluğu qeyd edək. 3, 3 buradadır, boş dairə, müsbət sonsuzluq. Hər ikisinin keçdiyi yer hara oldu? Baxın, bu hissə. Deməli, kəsişməmiz olur 3, müsbət sonsuzluq, amma 3 daxil deyil. Baxaq, indi 9-cu tapşırıq. 6-cı tapşırıqda isə ədəd oxu üzərində verilmiş aralıqların birləşməsini göstərin, deyir. Bir dənə nümunə yenə də burada göstərilib, mən də çalışmalar üzərində göstərim. Mənfi 5, 1 və
Birləşməni də bu şəkildə qeyd edirik. Mənfi 2, 5 aralıqlarının birləşməsini tapırıq. Deməli, mənfi 5 açıqdır. Bu şəkildə qoyuram. 1, mənfi 2 də deyək ki, buradadır. Mənfi 2-yə qapalı qoyuram. Qapalı göstərilir. Mənfi 2, 5. 5 də deyək ki, buradadır. Qeyd eləmədim. Bu birinci aralığımız idi. Mənfi 5, 1 aralığı. Bu isə ikinci. İndi birləşməyə fikir verin. Birləşmədə, bax, hansı hissələrə ki, bax, bu xəttləri qoymuşam, hamısı götürülür. Yəni, bax, buradan bura qədər olan hamısını bura daxil edəcəm. Mənfi 5 amma daxil deyil. Bir də 5 də daxil deyil. Çünki hər ikisinə daxil deyil. Deməli, olur aralığımız nə? Mənfi 5, 5 aralığı. B bəndində mənfi 6, 2 birləşir. 1, 3. Bu aralıqları göstərəcəm. Deməli, mənfi 6, mənfi 6 buradadır. 2, 2 açıq qoyulub. Mənfi 6, 2 aralığı. Digəri 1, 1 buradadır. 3 aralığı. İndi bu ikisinin birləşməsi haradır? Xətt qoyulan bütün hissələr. Bax, bu hissələr. Deməli, cavabımız olur. Mənfi 6, mənfi 6 daxildir. Gördüyünüz kimi içərisi dolu xətt dairə çəkilib. 3 isə daxil deyil. Mənfi 6-dan 3-ə qədər bütün ədədlər bu aralığın birləşməsi olur. Baxaq C bəndinə. C bəndində isə, deməli, mənfi sonsuzluqdan 2-yə birləşir. Mənfi 1-dən müsbət sonsuzluğa. Ədəd oxunu da göstərək. Mənfi sonsuzluqdan 2-yə qədər. 2-ni bu şəkildə içərisi dolu dairə qoyuram. 2 daxildir çünki. Digəri isə mənfi 1-dən, mənfi 1-də buradadır, müsbət sonsuzluğa. Aha. İndi bunların birləşməsinə gəlin fikir verək. Birləşmə nə olur? Bu hissələrin gördüyünüz kimi hamısı bura daxil olur. Cavabımız deməli olur. Mənfi sonsuzluqdan müsbət sonsuzluğa qədər gördüyünüz kimi bütün ədədlər daxil oldu. D bəndində 2 müsbət sonsuzluq birləşir 6 müsbət sonsuzluq. İndi baxaq ədəd oxu üzərində. 2-yə açıq qoyuram dairəni. 2-dən müsbət sonsuzluğa qədər ədədlər. Digərini də çəksəm. 6-ya qapalı qoyuram. 6-dan müsbət sonsuzluğa qədər ədədlər. İndi birləşməyə fikir verək. Birləşmə. Hər ikisinin, yəni xətt qoyulan bütün hissələr. Deməli olur. 2, 2 amma daxil deyil. Müsbət sonsuzluq. Bu şəkildə birləşmələri yazmış olduq. Baxaq, indi növbəti 10-cu tapşırıqa. 10-cu tapşırıqda isə bizə 3 dənə aralıq verilib. A nöqtəsi, mənfi 2, 1. B nöqtəsi, 0, 3. Və C nöqtəsi, mənfi 1, 2. Olarsa aşağıdakiləri tapın, deyir. Əvvəlcə A bəndini yazaq. Ədəd oxu çəkirəm. A bəndə nə istəyir? A birləşir, B-ni tapmaq. Gəlin A-nı qeyd edək. A budur, bax, mənfi 2, 1. Yerə də boş qoyuram. Bu aralıq A nöqtəsidir. B nöqtəsi 0, 3. 0 da daxil deyil. Buradadır. 3 də buradadır. Daxil deyil. 0, 3 aralığı. C nöqtəsini qeyd edirəm. Mənfi 1, 2. Mənfi 1 buradadır. 2 də buradadır. Bu da C nöqtəsi. İndi. Mən neyin əməliyəm? A ilə B-nin birləşməsini bizdən istəyir. A ilə B-nin birləşməsini istəyirsə, burada C-yə ehtiyac yox idi. Çünki C hələ ki iştirak eləmir. Gəlin C-ni silim, qarışmasın. Bizdən A ilə B-nin birləşməsini istəyir. A-nı B-ni yazdıq ədəd oxu üzərində birləşməsi nə olacaq? Bax, bunların hamısı. Yəni, mənfi 2, mənfi 2 daxildir. 3, 3 daxil deyil. Növbəti, B bəndində A ilə B-nin kəsişməsini istəyir. Kəsişmə bəs nədir? Kəsişmədə isə
Bu qaraları silim. Kəsişməsini göstərim eynədə dox üzərində. Kəsişmə bəs necədir? Kəsişmə bəs necədir? Kəsişmədə hər ikisinin keçdiyi yer hansı hissədirsə biz onu götürürük. Hər ikisi aradan keçib. Bax burada. Başqa yerdə kəsişməyiblər, ancaq bu hissədə kəsişiblər. Bu hissə nədir bəs? 0, 1. Nə 0, nə də 1 daxil deyil. C bəndində aynən C-nin birləşməsini istəyir. Buna yenə də doxu çəkək, çünki onun yuxarıda C-ni biz göstərməmişik. A deməli, mənfi 2, 1 aralığı. Bu isə. C hansı aralığıydı? C də mənfi 1, 2 aralığı. Bu da C-nin olduğu aralıq. İndi bu ikisinin birləşməsinə baxaq. Hər ikisi harada birləşib? Bax, bu hissədir. Yəni, mənfi 2, 2 aralığı. Mənfi 2 daxildir. Gördüyünüz kimi dairəntidə oldu. 2 daxil deyil. Növbəti, D bəndində aynən C-nin kəsişməsi. D bəndində A kəsişir C. Yenə də eyni ədəd ox üzərində göstərək. A-nın C-ni burada qeyd eləmişik də bu yaşılları silək. İndi kəsişməsini göstərək yaşılına. Aha. Harada kəsişiblər? Hər ikisinin keçdiyi hissə. Baxın, bu hissədir. Hər ikisinin xətt qoyulduğu hissə. Bu da mənfi 1, 1 aralığı. Nə mənfi 1, nə də 1 bura daxil deyil. Belə, bunları silək, baxaq növbəti variantlara. Növbəti variantda E bəndində A-nın B-dən fərqini istəyir bizdən. Deməli, qoyaq. A-nı çəkək, mənfi 2. 1 aralığıdır A. B-dəki 0-3 aralığıdır. 0 burada, 3 də burada. Bu hissə. Fərqinə baxaq. A-nın B-dən fərqi. Yəni, A-nın keçib B-nin keçmədiyi yer. Bax, bu hissə. Bax, buradan bura qədər. A-nın B-dən fərqidir bu. Olur deməli, mənfi 2, 0 aralığı. 0 bu hissəyə daxildir. Çünki 0 A-ya daxildir, amma B-yə daxil deyil. Görsünüz, A-nın B-dən fərqidir də. A-da var, B-də yoxdur. Ona görə 0-ı da bura daxil eləyirik. Növbəti, baxıram F bəndinə. F bəndində B-nin C-dən fərqi. İndi gəlin, ədəd 9 üzərində B-ni qeyd edəyim. 0, 3. 0, 3 aralığı, bu B. Bir də C-ni qeyd edim, mənfi 1, 2 bu hissə. İndi B-nin C-dən fərqinə baxaq. Yəni, B-də olub, C-də olmayan. B qaralar idi, C-də qırmızılar idi. Yəni, onda B-də olub, C-də olmayan hissə bax budur. Bu hissədə nələr daxildir? 2 daxildir. Çünki 2 B-də var, C-də yoxdur. C-də bu cürdür. B-yə daxildir də 2. Bir də 3. 3 daxil deyil amma. 2-dən 3-ə qədər olan ədəddə 2-ni də qeyd elədim ki, 2 bu hissəyə B-yə daxildir. Yəni, B-nin C-dən fərqidir. G bəndinə baxaq indi. G bəndində isə verilib A-nın B-dən fərqi birləşir A-nın B ilə kəsişməsi. Aha, gəlin baxaq. Bax, ədəd oxu çəkirəm. Ədəd oxu üzərində A-nı göstərirəm. A buradadır. Mənfi 2, 1. Mənfi 2-dən 1-ə qədər ədədlər. Bu A-dır. Bu A-dır. A-nı bir yaşılından A qoyum ki, yəni yaşıllar A-dır. Növbəti B-ni. B-də bənövşəyə olsun bu şəkildə. 0, 3 aralığı. 0, 3 aralığı. Bu da B-dir. İndi ilk əvvəl gəlin A-nın B-dən fərqini yazaq. A-nın B-dən fərqi A-da olub B-də olmayanlar. Bayaq da bunu yazmışdıq əslində. Bax, bu hissə idi də A-da olub B-də olmayan. Yəni, mənfi 2 0.
0 da bura daxildir. Mənfi 2, 0. 0 daxildir, çünki 0 B-yə daxil deyil, amma A-yə daxil olduğu üçün bu fərqə daxil olacaq. Birləşir A-nın B ilə kəsişməsi. A-nın B ilə kəsişməsi hansı hissədədir? A ilə B-nin hər ikisinin keçdiyi yer. Bax, bura. Yəni, 0, 1. Nə 0, nə də 1 daxil deyil. Aha. Fərqi də yazdıq. Kəsişməni də yazdıq. İndi bu ikisinin birləşməsi. Bunu ayrı bir ədəd oxu üzərində də çəkmək olar. Və yaxud da elə burada. Hə, bu ikisinin birləşməsi aradır. Bax, bu iki aralığı birləşdirdim. Yəni, onda oldu. Mənfi 2-dən, mənfi 2 daxildir. 1-ə qədər. 1 amma daxil deyil. Baxaq indi növbəti H bəndinə. H bəndində isə A-nın, A fərqli B ilə C-nin kəsişməsindən, A-nın, deməli, B ilə C-nin birləşməsindən fərqini yazırıq. Aha, ədəd oxu çəkək. Ədəd oxu çəkək. A-ları yaşılla, üstündə qoymuşam da elə, yaşılla A-nı göstərək. Mənfi 2, 1. Mənfi 2, 1 aralığı. Bu olur A. B-ləri bənövşə ilə göstərək. 0, 3 aralığı. Bu oldu B. C-ni də göy rənglə göstərək. Mənfi 1, 2. Bu da C. İlk əvvəl bizə nə lazımdır? İlk əvvəl bizə B ilə C-nin birləşməsi. A-dan fərqli belə yazaq. B ilə C-nin birləşməsi. B ilə C-nin birləşməsi hansı aralıqdır? B ilə C-ni birləşdirək. B, deməli, bənövşəklər idi. C də göylər idi. Birləşdirəndə, baxın, hər ikisinin keçdiyi aralıq. Oldu nə? Mənfi 1, 3 aralıq. Nə mənfi 1, nə də 3 daxil deyil. Bu birləşmənin, A-nın bu birləşmədən fərqinə baxaq indi. Baxın, A-nın bu birləşmədən fərqi nədir? Baxın, bu hissədir. Görsünüz, bu hissə A-ya daxildir, amma bu birləşməyə daxil deyil. Deməli, A-nın bu birləşmədən fərqi mənfi 2, mənfi 1-dir. Mənfi 1-i amma qapalı mötərizə götürəcəm. Çünki mənfi 1 bura daxil deyil, amma A-ya daxildirsə, deməli, A-nın bu birləşmədən fərqidir o. Mənfi 2, mənfi 1. Bax, bu şəkildə, deməli, bizdən tələb olunan birləşmələri, kəsişmələri göstərmiş olduq. Belə uşaqlar, səhvə 174-də olan tapşırıqların izahını yekunlaşdırdıq. Bu videomuz da bu qədər. Sağ olun.